virtual formada fəaliyyət göstərən falçılar, onlara inananlar və s. və ilaxır. Baxın, nələr var, nələr. Nə məqsədlə gəlmişsən bura? Sevdiyim insana qovuşmaq üçün. Nədir probleminiz? Düşünürəm ki, aramıza girənlər var. Kimsə var ailədən narazı olanlar? Düşünürəm ki, anası. Yaxın adamdır. Bu, sənin ailə üzvlərindən biridir. Sənə ölüm duası elətdirib. Amma təmizləmək biraz çətindir. Nə danışırsınız? Necə mümkündür? Mümkündür. Eləmək olar, amma xərci çoxdur. Nə qədər? Danışarıq. Belə bir deyim var. Fala inanma, falsız da qalma. Bu deyim əslində günümüzün acı gerçəyinin göstəricisidir. Çox təəssüflər olsun ki, bu cahillik nümunəsi əsrlər əvvəldən günümüzə qədər də gəlib çıxıb. Fal yaxşı bir şey deyil. Günahdır da, Allahın nə yazıbsa onu da yaşayacaq da. Fal yəni məncə düzgün bir şey deyil. Yəni mən inanmıram açığı. Cahillik də əslində bu. Mən bunu cahillik ancaq adlandırıram. Ümumiyyətlə İslam dinində falçılıq, baxıcılıq, öncə görmələr, gələcəkdən xəbər verməklə bağlı məsələlər dinimizə görə, Quranımıza görə, Allah-u Teala'nın əmrlərinə görə yaradan işinə qarışmaq kimi bir işdir. Təhlükəli tərəfi isə odur ki, dövr dəyişdikcə fal adətləri də müasirləşir. Artıq sosial şəbəkələr üzərindən müəyyən bir məbləğ qarşılığında güya ki, insanların taleyini yönləndirmək vədləri verilir. İllər əvvəl onlar insanları aldatmaq üçün bu cür ab-hava yaratmalı olurdular. İndi isə bu daha da asanlaşıb. Belə ki, onlar sosial şəbəkələr üzərindən müəyyən paylaşımlar edərək insanları cəlb edirlər. İnsanlar isə üzlərini görmədikləri, tanımadıqları adamlara müəyyən, hətta yüksək məbləğdə belə pullar ödəyə bilirlər. Səhifələrinə takip atırlar, girmişəm, baxmışam. Yəni, baxırsan ki, uşaq-uşaq şeylər paylaşırlar. Bilinir ki, bunların hamısı səhvdir, Allahdan başqa heç kimi bilə bilməzlərdir. İnternetdən qəhvə falı bakanlar var. İnanırsınız ona? Yox, əlbəttə ki, yox. Baxdırmısınız heç? Yox. Şakasına baxdırmışam, amma əlbəttə ki, həyatımı ona görə yönləndirmişəm. Bu dırnaqarası xidmətlər müxtəlif qiymətlərə təklif olunur. 100 manat, 200 manat, 300 manat, hətta 500 manat verənlər də yəni bilirəm yəni. Demək ki, bunlarda xüsusi bir yəni hipnoz qüvvəsi, hipnoz dairəsi və yaxud da bu işin xüsusi hiləli metodikası var ki, insanı inandıra bilir, cəlb eləyə bilir. Hətta buna bir ad da qoyanlar var ki, biz Quranla baxdıq, bu adla yanaşanda insanlar bir qədər daha inanclı yanaşır ki, bu falçı deyil, yəni bu Quranla nəyəsə baxdı, nəyinədir? Göz təması olmadan, bu səs eşitmədən mövcud olduğu üçün insanlar bu informasiyaları oxuyanda daha tez inanıb və aldana bilirlər. Biz bilirik ki, falçıların söylədiklərindən onundan, məsəl üçün, 5-i düz olması da 5-i uyğun ola bilər. Çünki həyat situasiyaları eynilik təşkil edir insanların həyatında. Yəqin ki, ümid yeri qutaranda insan düşünür ki, kiməsə güvənib, kimdənsə müsbət bir cavab alsın, biraz rahatlıq taparım. Bir qisim insanlar var ki, onlar həyatda düşdükləri situasiyalardan çıxılmaz vəziyyətdə qalanda, aciz durumlarda olanda onlar vəziyyəti tamam fərqli bir formatda həll etmək istəyirlər. O, məsələn, onu zamanın axarına buraxıb, özünün intellekt səviyyəsində, özünün zəkasında, özünün zehni fəaliyyəti, həyatın fəlsəfəsi ilə əyaqlaşıb, onu zamana buraxmaq istəmir. Çarəsiz durumlarını həll etmək üçün falçılara üz tuturlar. Cahillikdən və ya çarəsizlikdən fərqi yoxdur. Nəticə insanların vaxt və pul itkisidir. Hansısa məbləğlər qarşısında sözdə insanların bəxtini açan və ya bağlayan insanlara güvənmək isə yəqin ki, doğrudan da cahilliyə əlamətidir.